Assalomu alaykum. Men ismim Qodirov Furqat. Data o'quv markazimda SMM kursunda o'qib kelyapman. SMM sohasini o'zi men grafik dizayner bo'lib ishlayradim. Freelance bo'lib ishlayapman. Shunda ko'p ko'raman, menga SMM shikoyat chiqadidan, menga zakaz beradi, lekin biz ikkimiz ishlayapmiz. Shu men özüm müstakil işləş niyyətim var idi. Həm iki bu komanda bu düzmü, həm özüm SMM şik olub SMM-ni öyrənib sahəni işləş niyyətim var idi. Yəni şu sahəni tələyəm mən. Ala. Özü əvvəl proqramist olmam ki, media sahəsinə qızıq gətib həm SMM-a girib getkən mən. Birinci ayda content plan düzüş, mobilografiya dərsləri oldu, dizayn dərsləri oldu, SMM özü qlavni çünçələri SMM Nowden dərsə olub etdi. Birinci ayda əsasən. İkinci ayda hazırca rəqib analiz edir, özlərimizi, rəqabətçilərimizi analiz edir. Şu kontent planı düzüb şunun üstündə işləş boğdur hazırca. Şu saha boyunca işləş planım var idi. Ucu kursumu bitirməsindən yıldan proyekt alıb, ucu işləb başladım. Hazır işləb mən. İki proyekt avədim, ikincisi bilə indi gəlişmə imkanımız üçün, ikincisi ucu əmən ərsəmiz doğru gəvədi. Gəlişdik. Lakin bir səbəblər oldu da, o bilən işləmək qalıb. Hazır ləkin bir proyektimdə, üçüncü dərsini özündə proyekt alıb işləb başlamam mən. Nə üçün desə, əvvəldən bazavi bilimlə bar edim məndə. Bir yerə gəlçim, nə əldirəm. Hazır bilim xəzinəsi, layihəsini, kitab dükkanımız var. Şunu SMM-ını mən yurtdub, mən Instagram, Telegramını, həməsini özüm yurtdub var ama şu üstündə işləb başlamam hazır. Ofşi günüm mü? İş günüm. Ofşi günüm. Hazır məktəb okudusumam, məktəbdən taşqarıya tamam, məktəb bark gənimdən ki, kursum buladı, bir yerə kursdan taşqarı, bir yerə gənlərəm dərs ötüb bulandan ki, ustazım üçün USB-rə post yalanla deyir, şuna çıxarıb bərəmən, özüm öyə getkəndən ki, məktəbdən taşqarı, boş vaxtlarımda mən şu öyədə vaxtımda şu iş bilən şuğlanam, həm bir aylıq nərsəni əldimdən düzüb qoyamız bizə. Kontent planı əldimdən düzüb qoyub, dizaynlanam, şuna qarab tez-tez düzüb bəramam, əldimdən teyar Mənimcə, ən əsasisi giriş uçəllik, adamla bilən çıxış bilir, şu nərsə birinci oranda da buyurma. Həm fikirləş güçlü buluşu gərək, ideya güçlü buluşu gərək, adamların özünü şu qoyub duran nərsəsi bilən mücazını özünə cəlb etib bilişi gərək şu nərsə arqalı. Kreativlik buluşu gərək. Xarəzimlikində mənimcə $200-dan $500 aralıqında bolsa gərək, $500 indi canlı, güçlü SMŞ-lə $500 işləsə gərək. $200-dan $500 etsə ortaca mənimcə. 500 maksimum, 200 minimum bol varsa gərək dəraməti. Biznes olsa, özəm biznesim açıb qudaqlasa, qinalmayın durub, marketingini yurtub biliş niyyətim var.